Bir neçə gün bundan öncə sizə Həsənovun tutulması haqda məlumat vermişdik. Verilən məlumata görə Yekaterinburg'da saxlanılan Dağıstan əsilli kriminal avtoritet Marcel Həsənov evə buraxılıb. Bildirilir ki, bu barədə Rusiya Daxili İşlər Nazirliyinin Svirdlovsk İdarəsinin mətbuat xidmətinin rəhbərinə istinadən xəbər verilib. Məlumat verildiyi kimi oktyabrın 18-də Xəzər kafesinin yaxınlığında bir qrup şübhəli şəxs saxlanılıb. Hüquq mühafizə orqanlarının əməkdaşları sənədləri yoxlayıblar və onların avtomobilində Makarov tapancasına bənzər əşyalar aşkar edib. Nəticədə Marcel Həsənov da daxil olmaqla saxlanılan şəxslər evlərinə buraxılıblar. Lakin təhlükəsizlik qüvvələrinin onları izləməkdə davam edəcəyi bildirilir. Bəzi məlumatlara görə Həsənov həbs olunmazdan əvvəl digər qanuni oğru Qiya Svirdlovski ilə münaqişəyə girib. Marcel Həsənov 2019-cu ilin dekabrında qanunsuz silah saxlamaqda təqsirli bilinib və bundan əvvəl o quldurluğa görə cəza çəkib və 2016-cı ildə təqribən 6 il həbsxanada oturduqdan sonra həbsdən azad edilib. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.